Salam, çox gözəl mənim Azərbaycan xalqım. Yuxuda qalmış mənim Azərbaycan xalqım. Bugün bütün pressa, bütün media bar-bar bağırır ki, bəylər Eyyubov, 160 milyonluq bəylər Eyyubovun mülkün tapıbdılar. Həm xarici jurnalistlər. Ancaq mən 3 ildir, 4 ildir hər birinizə deyirəm ki, bəylər Eyyubov ən oğru İlham Əliyevin sağ əlidir. Gərək xarici media bunları ortaya çıxartsın ki, inanasız. Mən dəfələrlə gecə gündüz sizə söyləyəndə ki, bu quldur mafiya başçısıdır. Bu DTX-ın rəhbəridir, nə prokurorun rəhbəridir. Bunlar devləti qorumur. Bunlar ancaq bu DTX rəisi Əli Nağıyevdir, nə Kəmran Əliyevdir, keçmiş yaramaz Zakir Qaralovdur. Hamısı bunların pul oğramaq üçün rəhbərləridir. Yəni, bunlar lotularla birgə, nə bu prokurorlarla birgə, generallarla birgə Azərbaycan xalqının bütün sərvətini oğruyurlar. Neftini, qızılını, hər bir şeyini. Mən sizə deyəndə 100 milyonlarla bəylər Eyyubova pul daşıyırdım, məni məcbur eləyirdi Zakir Qaralov. İlham Əliyevin adından mənə hədə gəlirdilər, qorxuzurdular. Bugün siz gərək aylasız, görəsiz ki, bütün dünya dağılandan sonra bəylər Eyyubov oğrudur. Bəylər Eyyubov oğru deyil, bəylər Eyyubov İlham Əliyev üçün oğruq eləyir, Mehriban Paşayeva üçün oğruq eləyir. Necə ki, bu yaramaz ailədən canımızı qutarmasaq, bəylər Eyyubovlar elə sabahları hələ bu xırda bir şey də ortaya çıxıbdı. Hələ böyük bir proseslər qabaqdadır, hələ böyük araşdırmalar qabaqdadır. Görəsiniz ki, bəylər Eyyubovun İlham Əliyev Azərbaycan xalqının bütün hər şeyini, varını, devlətini məhv eləyib, oğruq eləyib, öldürtdürüb, nəm cinayətlər törədib, sizin başınızda nəm qoz sındırırlar. Siz də mənə deyirdiniz ki, İlham Əliyev, bəylər Eyyubov elə başqa məmurlar eləyir, bəylər Eyyubov elə bir adam deyil. Ancaq oğrunun, quldurun ən böyüdür. Ona görə neçə ki, Paşayevlər rejimindən, İlham Əliyevin, bəylər Eyyubovun rejimindən qutarmasaq, hələ gündə malınız, qızılınız, hər şeyiniz çıxacaq Avropada. Ancaq hər bir jurnalist ağzını açan kimi türməyə gedir. Hası bir jurnalist bəylər Eyyubovdan abzats media, başqa-başqa kimlər ki bəylər Eyyubovdan danışdı, bu saat ya türmədədir, ya ölübdür. Mənim sözüm sizə bu qədər. Ayılın artıq, yetər. Çox sağ olun, minnətdaram, öz haqqınızı tələb edin. Bəylər Eyyubovlar kimi oğrulara imkan verməyin ki, sizin malınızı, mülkünüzü, sizin balalarınızı, hər şeyinizi məhv eləsinlər. Çox sağ olun, Azərbaycan xalqı, görüşənə qədər.